Ben Şuşa'da büyümemişim, Şuşa'da da olmamışım. Ben Şuşa'da işlemişim. Bəziləriniz ola bilsin ki, Şuşa televiziyasının olmağından da xəbəri yoxdur. Söhbət 1989-cu ildən gedir. Şuşa'da kiçik də olsa bir televiziya açılmışdı. Ötürücülər, yəni orada mövcud idi. Bütün Qarabağa və ətraf rayonlara Azərbaycan televiziyasından verilən verilişlər həmən ötürücü vasitəsilə ötürülürdü. O vaxtda gərgin vaxtlar olduğundan ermənilər istədikləri an o verilişlərin qarşısını ala bilirdilər. Bunu nəzərə alaraq o vaxtki Respublika hökuməti Azərbaycan televiziyasının bir elə bir ki qolunun, yəni Şuşada yaradılmasına göstəriş vermişdi. Biz bütün ətraf rayonlardan, yəni hara əlimiz çatırdı, tutaq ki, Laçından, məsələn, Şuşanın özünün kəndlərindən, Cəmillidən, Meşəlidən, Malıbəylidən, hətta Kərgicahandan da süjetlər hazırlayırdıq. Hər gündə saat 17:00-da biz efirə çıxırdıq. Yəni bir saat vaxt verilmişdi ümumiyyətlə. Və heç verilməsəydi də ermənilər buna yol vermirdilər, qoymurdular. 6-dan artıq onlar öz proqramlarını işə salırdılar. Spanakertdən, Xankəndidən. Onlar da deməli biz nə deyirdiksə, deyək ki, hansısa yerdən bir süjet hazırlayır çıxsa, onun əksini hökmən bizə qaytarırdılar. Xatirimdədir ki, o vaxtlar hətta Azərbaycanın bir neçə rayonunda da Şuşa televiziyasına baxırdılar. Onda deyim ki, o vaxtlar əlaqə tamamilə kəsilmişdi, yol yox idi, Şuşaya getmək mümkün deyildi, biz ora vertolyotla yanı gedib gəlirdik. Ona görə də orada olan hadisələr insanlarda bir çaşqınlıq yaradırdı, yəni hərə bir söz danışırdı. Bax, bizim bu televiziyanın vasitəsilə verdiyimiz süjetlər ölkənin bəzi rayonlarına da, bölgələrinə də baxılırdı deyə. Biz ondan, necə deyirlər, bir balaca həvəslənirdik, qürələnirdik ki, bizim sözümüzü işidirlər. Qarabağda, Dağlıq Qarabağda hakimiyyət həmişə birinci şəxs erməni olub. Yəqin ki, bundan irəli gəlirdi ki, o vaxtı mağaza, məsələn, tutaq ki, əgər yazılırsa, böyründə hökmən ermənicə yazılırdı. Rusça yazılırdı, ermənicə yazılırdı. Polis, məsələn, ermənicə yazılırdı. Biz bir gün orada bir 9 mərtəbəli mehmanxana var, onun böyründə bir bulaq var. Yəqin ki, Şuşalılar bunu məndən də yaxşı bilirlər. O neçənci əsrə aiddir, bu dəqiqə onu xatırlamıram, deyə bilmərəm. Amma üstündə bir lövhə var idi, yəni daşdan yonulmuş bir lövhədə ermənicə yazılmışdı. Ki, bu bulaq filan ilə filan əsrə aiddir. Biz onu görəndə həqiqətən çox belə qəzəbləndi ki, belə olmazdı, yəni hər şey erməni dilində niyə olmalıdır ki bizim vətənimizdə? Bu barədə bir süjet elədik. Saat 5-də günlərin bir günü həmən süjetimiz efirə getdi. O süjet gedəndən sonra qoyundu, deyim ki, Şuşa gəncləri, Şuşa cavanları bütün vitrinləri, bütün o yazıları, hamısını nəyi bacarmışdılarsa sındırıb tökmüşdülər, dağıtmışdılar ki, həqiqətən niyə bizim şəhərimizdə, bizim gözəl Şuşamızda ermənicə yazılar olmalıdır. Bundan sonra səhərin günü bizi indiki, deyək ki, icra hakimiyyətinə dəvət elədilər və bizi biraz tənbih elədilər ki, yox, belə olmaz, belə televiziya bizə yaramır, biz belə istəmirik. Mən orada bir cavab verdim ki, sizin yəni illərlə eləmədiyiniz, mən də ondan öyrünmürəm, amma hər halda bu faktdır ki, sizin illərlə eləyə bilmədiyiniz şeyi biz bir gecədə elədik, bir gündə elədik. Və bizim tənbih olunmağımıza baxmayaraq, bizim o çəkiliş qrupumuz o qədər sevincli idi, o qədər sevinirdik ki, biz bu qədər süjetlərlə yanaşı belə bir süjeti də ortaya çıxartdıq, elədik və məqsədimizə də nail olduq. Məni orada qürurlandıran ən böyük bir iş, yəni bir söz oldu. Biz yaxınlaşdıq o vaxtlar, bir dəbdə düşmüşdü. Şuşaya yardım, nə bilim, filan yerə yardım, filan yerə yardım. Biz də yaxınlaşdıq, bir neçə adamdan müsahibə aldıq. Müsahiblərin dediklərində ancaq bir problem həll olunurdu. Bizə heç bir yardım lazım deyil.
Bizə bu dəqiqə silah lazımdır, bizə bu dəqiqə güllə, patron lazımdır ki, biz öz kəndimizi, öz vətənimizi, öz yurdumuzu qoruya bilək. Həqiqətən də bu adama çox qürur gəlirdi ki, insanlarımız necə dəyanətlə, mübarizliklə vuruşurdular. Çox təəssüflər olsun ki, biz bugün, yəni mən indi danışdıqca, təəssüflənirəm ki, o cür yerlərimizi itirdik. Mən əminəm ki, gec-tez biz hörmətli prezidentimizin səyi nəticəsində öz doğma yurdumuza, öz doğma vətənimizə, öz doğma Qarabağımıza qayıdacağıq və Azərbaycanın üç rəngli bayrağı Şuşada, Ağdamda, Xocalıda, bütün Qarabağımızda dalğalanacaq inşallah.